bu şekilde ifade ediyor. Kadına edilen, dikkat üzmende olsun, kadına edilen bir kilit açar tövsiye. Neden ibaretti? O tövsiye bundan ibaretti ki, kişiye bu tövsiye olunur. Kadına mehabbet göster ve mehriban davran. Bu prinsip əməl elə. Bəs kadına ne tövsiye eləyə ki, bir cümlədə her şey olsun? Ona da deyək məhəbbət göstər həyat yoldaşına. Təbii ki, xanımın həyat yoldaşına məhəbbəti olmalıdır. Amma bu ən mühüm tövsiyə deyil. Qadınlar təbii ki, həyat yoldaşını sevirlər. Amma ən vacib tövsiyə qadına bu deyil. Bəs nədir? Qadına da bir cümlə deyəsi olsa, xanımlar da var məclisdə eşitsinlər. Qadına bir cümlə ilə tövsiyə eləsək, deməli ki, həyat yoldaşına qarşı təvazökar ol. Bu da qadının tövsiyəsi. Kişinin kadından, kişinin psixoloji tipini müəyyən eləsək, kişinin istəyinin nədən ibarət olduğunu desək, kişinin bir istəyi var kadından ki, kadın onun müqabilində təvazökar olsun, kadının da bir istəyi var kişidən ki, kişi ona məhəbbət göstərsin. Bu iki qızıl cümlədir ki, buna ölənə qədər ailədə riayət olunsa, ailənin demək olar ki, bütün problemləri həll olunur. Amma buna əməl eləməkdə bir sürü nə qədər şeylə mübarizə aparmalısan içində. Ona görə deyirəm, bu açardır, kilitdir. Qadınlardan soruşasan, indi hakiyi çox salıbları, qadın, kişi hüququ, qadın hüququ falan. Amma qadın özünü çəkəsən xəlvətə, qulağına deyəsən ki, xoş deyirsən ki, həyat yoldaşın sənə itayət eləsin, deyəcək, yox valla. Neynirəm o kişini ki, mənə itayət eləyəcək. Ola bilər müsahibə verəndə başqa söz desin. Amma ürəyinin sözünə baxsa, qadın olaraq, qadın kimliyinə müraciət eləsə, qadın istəmir ona itayət eləsinlər. Bu kadına xas xüsusiyyət deyil. Amma kişi xoş deyir. Ona görə yox ki, kişi xəstədir. Ona görə ki, kişi də Allah qüruru fərqli şəkildə yaradıb. Kişinin qürurunu qorumağından xoşu gəlir ki, həyat yoldaşı onun qürurunu qorusun. Qadının ən mühüm vəzifəsi həyatda, ailə həyatında. Kişinin qürurunu qorumaqdır. Kişinin qürurunu saxlamaqdır. Qüruru sındırmamaqdır. Kişinin əsas vəzifəsi budur ki, qadına o qədər məhəbbət və mərhəmət göstərsin ki, uşaqlar da ibrət alsın. Desinlər, ananın ürəyini sındırmaq cinayətdir. Bunu ata göstərməlidir. Anaya qarşı kobud söz demək cinayətdir. Ata o qədər məhəbbət göstərsin analarına. Qadın kişini çağıranda elə sözlərdən istifadə eləsin ki, orada təvazökarlıq var. Kişi qadını çağıranda elə sözlərdən istifadə eləsin ki, daima burada ailə dərsi demirik deyə, yəni dərs deyil, auditoriya deyil ki, başlayaq o ifadələrdə işte de, biraz yaxşı çıxmır, axsaqqallar var məclisdə. Yəni, amma bu elmi mövzu kimi mən bunları deyirəm. İndi bir kişi də məsələn bu təvazökarlıqdan suistifadə eləyəcək, təkəbbür eləyəcək, o xəstəlikdir, o istisnadır, o başqa məsələdir. Suistifadə hər şeydən ola bilər. Qadın kişini səsləyəndə elə tərzdə səsləsin ki, qürurunu qorusun, ehtiramını qorusun. Kişi qadını səsləyəndə elə səsləsin ki, hər sözündən məhəbbət ifadə olunsun. Kişi məhəbbətlə dolu sözdən istifadə eləsin, qadın ehtiramla dolu olan sözdən istifadə eləsin. Görürsən, biri girib evə qışqırır, bağırır, kişiliyin göstərir. Mən kişiyəm, yəni evdə mən gəlmişəm. Ha ki, qadına tövsiyə eləməli olsun, desən ki, bunu böyüklüyünü qoruyub, bu aram olsun sakin, bunun davası budur, bu böyüklüyü davası eləyir. Buna bir şey gəlmə, təvazökarlıq elə söz dinən bir iki dənə, sən ağasan, sən bunun xəstəliyi budur, bunun istədiyi budur. O saat aram olub, gedib oturacaq yerində. Buna sən göstərmirsən, bu da əsəbləşir ki, necə eləyim, axı mən kişiyəm, evdə gərək kişiliyimi göstərəm. Başlayır qışqırmaqla, bağırmaqla, göz ağartmaqla onu göstərməyə. Sən elə əvvəldən ona təvazökarlıq elə ki, bu sakitləşsin, sən də başı ağırtmasın, gitsin, otursun, öz işləri ilə məşğul olsun. Kişinin xüsusiyyəti belədir. Üzr istəyirəm, kişi qadına deyə bilməz, mənim sultanım, nəyim. Heç qadının xoşu gəlməz o sözlərdən. Bu zarafat kimi qəbul oluna bilər. Qadın
Kadın xoşlayır ki, ondan mehriban danışsınlar, ona məhəbbət göstərsinlər. Kişi buna fikir verməlidir, qızlar da elədir. Ailədə qız uşaq olanlar buna xüsusi fikir versinlər. Qıza deyirlər, məhəbbət Peyğəmbər buyurur ki, oğlandan daha çox məhəbbət göstərir. Qız ümumiyyətlə məhəbbətə çox ehtiyaclıdır. Bunun ürəyi tez sınır, qadının ürəyi tez sınır. Kişi də bunu başa düşmür, deyir, nə oldu, buna elə bir söz dedin, adamın da elə bu sözdən ürəyi sınar. Sən adam deyib ümumiləşdirmə, iki növ adam var, bunu yaddan çıxartmayın, iki növ adam var. Bunu bir dəfəmliyə bilək, kişi növü var, qadın növü var. Kişinin ürəyi sınmaz denən bu sözdən, sən özünlə onu müqayisə eləmə, onu fərqli yaradıblar, səni fərqli. Sən demə, nə oldu elə hər sözdən bu incir? Sən gərək incimiyəsən kişisən, amma o gərək incisin qadındır, o inciməlidir. Onun ruhunun lətafəti, incəliyi, zərifliyi bundadır. Kişi ürək sındırmasın sözün qısası, qadın qürur sındırmasın. Bu ailənin iki təməl qaydasıdır. Ən mühüm vəzifəsidir qadının. Kişi üçün qürur mühümdür. Demirik ki, diktator olsun ailədə. Axı dediyi bu yandan kişi də mehribançılıq göstərsin. Mən heç kəsin tərəfini tutmuram burada. Amma qürurunu qorusun. Qadın imkan verməsin ki, kişi gəlib ondan üzr istəsin. Qadın imkan verməsin. Çünki özünə də ziyan vurur. Qadın bundan xoşlayırsan ki, yanında bir qürursuz kişi yaşasın. Axı sənə mühüm olan budur ki, qürur olsun, onun qüruruna sığınasan. Sən ona üzr istətdirirsən, xüsusən uşağın yanında üzr istədirsə ata anadan, vay olsun o ailənin halına. Ona görə yox ki, kişi üstündür, yox, hərəsi bir cür yaranıb, qadın imkan verməsin ki, kişi gəlib ondan üzr istəsin. Getsin, öz həyat yoldaşıdır, onun ürəyini alsın. Nə olacaq, dünya dağılmayacaq ki. Ailət də bu, burada mən hamı desə nə olacaq, nəticə nə olacaq? Əgər belə olarsa, nəticə budur ki, övladlar atıya itaət eləyəcək, anaya məhəbbət göstərəcək. Bu, oldu gözəl ailə. Şəriət hökmlərinə baxın, qadın evdən çıxanda kişidən icazə almalıdır. Gəlib uşağın yanında desə yaxşıdır ki, icazə verirsən, filan yerə gedim. O da desə, yox, desin dərhal, baş üstə. Dünya dağılacaq, yox. Dünyaya mən heç çıxmalıdır, vəssalam, uşaqların evini yıxır. Dilləşir, öz istədin, yaxud da ki, güya itaət eləyir, razılaşdı. Yaxşı. Sonra elə üz göstərir ona ki, getsək də ondan yaxşıydı. O bir dənə itaətini bunun burnundan tökməyincə əl çəkmir. Danışmır, günlə, ayla üzü dönür, itaət göstərsin, desin baş üstə. Baş üstə, razı deyilsənsə getməyim. Kimsə suyu istifadə eləyirsə bu hökmlərdən, kişi bundan istifadə eləyə bilər, qadın istifadə eləyə bilər, onlar ifrat təfritdir, o öz yerində. Amma qayda budur, indi feminizmlə danışırlar, qadın-kişi bərabərliyi, qadın-kişi eyni deyil, bunu yaddan çıxartmayaq. Qadın öz xüsusiyyətləri iləndir, kişinin öz xüsusiyyətləri var.